Evet, sağ ol. Necəsin, ağır Sağ ol, çok sağ ol. Vaxtınızı alabilirim, 2 dəqiqə. Kim idi? Sizin Narat Elin Şükürov, Sad Rafiq oğludur. Şükürov kim? Şükürov, bu Sad Rafiq oğludur. Buyur. Lənkəran şəhərindən sizi Narat edirik. Buyur. Siz harada işləyirsiniz, bilmək olar? Siz kimsiniz? Yo, mən sizə sual verirəm, değil mi? Harada işləyirsiniz? Mən sizə sual verirəm, de mənim, siz kimsiniz? Mən özüm Leviç Brolin MD'nin yeni fabrikinin direktoruyum. Sənə lazımdır. Mənə lazımdır ki, bugün mən sizin mənim qardaşıma zəng vurmusunuz? Hə. Korona xəstəsi qardaşıma. Hə. Hə, bəs hara çıxa bilərsən, çıxışının? Qardaşıma sənə hərəkət istiqamətini göstəriblər. Qardaşım burada müəyyən edirik ki, sənin qardaşın korona xəstəsi ola-ola çöldə hərəkət edir. Harada hərəkət edib ki? Çöldə hərəkət edir, bina ərazisində. Bina ərazisində sizə kim dedi bina ərazisində hərəkət edir? O evdədir, evdən qərar çıxmaq. Onun telefon nömrəsinə izləndir. O özü de deyib, özü de izahatında qeyd edib. Səhiyyə Nazirliyi də bilir. Sən qardaşımsan, gəl yaxınlaş, bilərsən ki, qardaşın ara çıxır, ara çıxmır. Səhiyyə Nazirliyi də yaxınlaşa bilərsən. O deyir ki, evdən qırağa çıxmıram. Biz də deyirik ki, o. Bəli. Onun özünlə də əlaqə saxlanılır. Əlaqə saxlanılır, deyib ki, 160-ın yanındayım. O deməklə deyil, heç o telefonla izləyir. Yox, siz onu çağırmışsınız. Siz onu ora çağırmışsınız, o da gedib ora. Onun hərəkət istiqaməti göstərilir. Hərəkət istiqaməti biz çağırmamışdan qabaq göstərilir ki, bina ərazisinin binanın mərkəzinə gəlib o 160-ın yanından. O evdən bir addım da sonra çıxmamalıdır. Aydın oldusa. İndi mən bunu araşdıracağım. Mənim üçün aydın oldu, nə danışmayın. Mən bunu araşdırıb, dəqiqləşdirib sizə sübut eləyəcəm. Yaxşı. Şimdi o gözəl olur. Yaxşı, mən sizə sübut eləyəcəm bunu. Oldu. Narahat olma. Mate.